Henrik Mkhitaryan, Ermənistan yığmasının və Borussia Dortmundun yarı müdafiəçisi. 1989-cu ildə Yerevanda doğulub. Atasının futbol kariyerası ilə bağlı 1990-cı ildə ailəsi ilə birgə Fransaya köçür. Atasının ölümündən sonra Yerevana qayıdır. Futbolla Ermənistan bünyəsində tanış olur. 14 yaşında təcrübə keçmək üçün Braziliyanın São Paulo klubunun akademiyasına yollanır. Bir müddət təcrübə topladıqdan sonra Yerevana qayıdır. Yenidən pünüklə yoluna davam edən futbolçu özünü elə ilk günlərdəcə sübut etməyi bacarır. Peşəkar karyerasında ilk qolunu 2006-cı ilin sentyabrında vurur. Əsas heyətdə meydana çıxan gənc futbolçu artıq 18-ci dəqiqədə rəqib torunu silkələyir. Yığma karyerasına başlayanda Henrik dünya nəhənglərinin diqqətini cəlb edir. Lyonun da heyətində baxışdan keçən yarım müdafiəçi nəhayət Ukrayna metallurguna qismət olur. Metallurgun formasını cəmi bir il geysə də kapitan sarğısını da əldə etməyi bacarır. 2010-cu ildə Tottenham, Werder və Shakhtyor arasındakı rəqabətdən sonuncular qalib ayrılır və futbolçu Shakhtyorlarla müqavilə imzalayır. 2012-ci ilin mayında Shakhtyorun ən yaxşı oyunçusu seçilir. Sport Express qəzeti isə Mkhitaryanı MDB-nin ən yaxşı futbolçusu elan edir. İyulda futbolçu fantastik nəticəyə nail olur. Arsenalla Şaxtaçılar arasındakı qarşılaşmada 2 gol və 2 məsuldar ötürməklə yadda qalan Mkhitaryan sonralar da ona bəslənən ümidi doğruldur. 19 sentyabr 2012-ci ildə isə futbolçu Norşlandla keçirilən maçda fərqlənir və Çempionlar Liqasında gol vuran ilk erməni futbolçu kimi tarixə düşür. Futbolçu ötən mövsümdə Ukrayna çempionatının bombardiri oldu və Avropa nəhənglərinin diqqətini çəkdi. Henrik 2013-cü ilin iyulunda ötən mövsüm Çempionlar Liqasının finalında oynamış Borussia Dortmunda transfer edilir. Jürgen Klopp'un da inamını qazanan erməni futbolçu artıq heyətdə möhkəmlənməyə başlayıb və Alman azarkeşlərinin də rəğbətini qazanmaqdadır. Müzik 24 yaşlı mərkəz yarım müdafiəçisi hücuma meyilli oyunu ilə diqqət çəkir. Hər iki ayağı işləkdir. Dünyanın ən nüfuzlu transfer portalı futbolçunu 26 milyon avro dəyərində qiymətləndirir. 4 dəfə Ermənistan çempionu olub, 1 dəfə Ermənistan kubokunu, 1 dəfə isə super kubokunu qazanıb. Ermənistanda 3 dəfə ilin futbolçusu seçilib. 3 dəfə Ukrayna çempionu olan Mkhitaryan 3 dəfə Ukrayna kubokunu və 1 dəfə super kubokunu əldə edib. Hələlik son uğuru Borussia Dortmundla qazandığı Almaniya Superkubokudur.